Sabahınız xeyir olsun, səhər çağının əziz izləyiciləri. Efrimizə nitq mədəniyyət rubrikası ilə davam edirik. Bugün nitqimizin münasibətlərə təsirindən danışırıq. Sokratın dünyaca məşhur belə bir sözü var. Ey adam, danış, səni tanıyım. Bəs biz bir-birimizi kifayət qədər tanıya bilirikmi? Hadisələri birlikdə müzakirə edə bilirikmi? Bu mövzuda söhbətimizi studiyamızın qonağı, psixoloq, təlimçi Fidan Nizamova ilə davam elətdiririk. Hoş gəlmişsiniz Fidan xanım. Hoş gördük, salam. Fidan xanım, bildiyimiz kimi bütün münasibətlərdə, istər məişətdə, ailədə, ictimai yerlərdə, sosial münasibətlərdə bizim nitqimiz mütləq bu münasibətlərə müəyyən təsirlər göstərir. İnsanın iç dünyası məhz onun nitqi ilə bəlli olur. Çox haqlısınız Nurani xanım, danışığımızın bir-birinə təsiri, münasibətlərimizə təsiri çox önəmlidir. Təəssüflər olsun ki, bunu bəzən biz önəmsəmirik, sadəcə danışırıq, düşünürük ki, bir-birimizi anlayırıq. Amma kaş ki, buna daha önəmsəsək, çünki ən çox da bu özünü valideyn uşaq münasibətində bir üzə verir. Çünki biz uşaqlar üçün bir nümunəyik, başqalarından davranışımız, danışığımız uşaqlarımıza çox ciddi bir nümunə olur. Münasibətlərdə əsas təsir ondan ibarətdir ki, məsələn, biz danışanda dinləmirik çox zaman, danışırıq. Amma danışmaq qədər dinləmək də vacibdir. Hətta o adama belə bir mesaj verir ki, mən səni dinləyirəm, səni anlayıram, sənin danışdığın mövzuya ciddi münasibət göstərirəm, sən mənim üçün çox dəyərlisən, yəni danışdığın mövzu da bir o qədər önəmlidir. Bilirsiniz, psixologa gələn insanların da əksəriyyəti, məni kimsə dinləsin şüarı ilə gəlir. Çünki ətrafımızda dostlarımız, qohumlarımız çoxdur. Amma siz dediyiniz kimi bir-birimizi dinləməyi bəzən bacarmırıq. Hər kəs özü haqqda danışmaq istəyir, hər kəs fikrini bildirmək istəyir. Amma qarşı tərəfin fikirlərini önəmsəmək, duyğularını önəmsəmək, bu da çox önəmlidir. Dinləmək mədəniyyəti öyrənə biləcək bir şeydir. Həm insanlar tərəfindən hörmət qazandırır, həm öz şəxsi güvənimizi artırır. Çünki insanlar onu eşidə bilən, dinləyə bilən insan varsa qarşısında ona qarşı xüsusi bir səmimiyyəti və bağlantısı yaranır. Münasibətlər ən çox hansı məqamlarda pozulur? Məsələn, ailə daxili münasibət və yaxud ictimai yerlərdə olan münasibətlər, sosial münasibətlər. Ən çox nədən irəli gəlir bu pozuntular? Məsələn, ailə məsələlərində ən çox istifadə olunan söz o məni başa düşmür. Cəmiyyət arasında hər kəs digərlərindən fərqli olduğunu nədənsə göstərməyə çalışır və bunu kobud şəkildə ifadə edir. Fərqli baxışın ola bilər, düşüncən, danışığın belə fərqli ola bilər, amma bunu biraz daha qəşəng formada ifadə etməyə öyrənməlidirlər. Bugün kifayət qədər nitqlə bağlı təlimlər var, kitablar var, danışıq, ünsiyyət formasını mükəmməlləşdirmək, təkmilləşdirmək üçün vasitələr var. Və düşünürəm ki, yaxın keçmişdən fərqli olaraq indi ünsiyyət bacarıqlarını genişləndirmək daha çox asandır. Məsələn, biz artıq əvvəlki qədər çəkingən deyilik, öz sözümüzü müəyyən auditoriyaya çatdıra bilirik. İstənilən halda, məsələn, elə tutaq ki, sosial şəbəkədə hərəmizin öz tribunamız var. Çıxış eləyə bilirik, fikirlərimizi, rəylərimizi açıq şəkildə bildirə bilirik. Artıq valideynlərimiz də, müəllimlərimiz də bizim üçün elə bir şərait yaradıb ki, övladlarımız tam müstəqil şəkildə öz fikirlərini ifadə edə bilirlər. Müəllim demişkən, bu mövzuya xüsusi də bir vurgu eləmək istəyərdim ki, bizim həyatı anlamağımızda, dünya görüşümüzdə müəllimlərin çox böyük rolu var. Xüsusən də ilk müəllimlərimizin. Müəllimlərə böyük təşəkkür edirəm, hansılar ki, uşaqlara dərsdən, təhsildən savayı bir şəxsiyyət olaraq da örnək olmağı bacarırlar. Ünsiyyət qurmağı bacarırlar. Ünsiyyət qurmağı öyrədirlər. Münasibətlərdə müəyyən o uyğunluqları başa salırlar. Bu həm də müəllimin özünün birbaşa tələbə ilə və yaxud şagirdlə münasibəti ilə sıx bağlıdır. Çox haqlısınız. Siz bunu baxçadan da müşahidə eləmək olar. Həm də öz qızım baxçada oxuyur və mən ondan görürəm ki, o başqa dildə danışır, o onun sözü deyil. Mütləq ki, bunu böyük bir adamdan və böyük ehtimal müəllimindən eşidib bu sözü. Gözəl ifadələr də olur. Bir uşaq üçün evdəki valideynlərdən başqa, onu öyrədən, bəli, təhsil verən böyüklər də çox önəmlidir. Fidan xanım, təşəkkür edirik gəldiyiniz üçün. Minnətdaram, siz sağ olun, var olun.
Dilimizi mükemmel bilmeli və bu dildə gözəl danışmalıyıq fikri təkcə dil təəssübkeşliyi deyil. Həm də insan öz dilində gözəl danışmağı onun mədəni imicini formalaşdırır. Bu isə o deməkdir ki, gözəl nitq və səmimi münasibət bütün məsələlərin ən önəmlisi və hətta ən birincisidir. Görüşərik.